Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Qazaxıstana göndereceği sülhməramlılar ölkədə qayda-qanunun yaradılmasında deyil, hərbi strukturların və dövlət əhəmiyyətli başqa obyektlərin mühafizəsində də iştirak edəcəklər. Bu barədə Rusiya Dövlət Dumasının MDB məsələləri üzrə komitəsinin başçısı Leonid Kalaşnikov məlumat verib. Bildirilir ki, təşkilatın sülhməramlı kontingenti artıq Qazaxıstanda vəzifəsini icra etməyə başlayıb. Məlumata görə Qazaxıstana göndərilən KTMT qoşunlarına Rusiya, Belarus, Qazaxıstan, Tacikistan və Ermənistan silahlı qüvvələrinin bölmələri daxildir. Xatırladaq ki, Qazaxıstanda etiraz aksiyaları yanvarın 2-sində Janozyen və Aktau şəhərlərində başlayıb. Şəhər sakinləri maye qazın 2 qat bahalaşmasına etiraz olaraq küçələrə çıxıblar.